Salam Fərid bəy, xoş gördük. Salam. Necəsiz? Sağ olun, yaxşıyam. Fərid bəy, ilk olaraq izləyicilərimiz, istəyirəm izləyicilərimizi bir özünüzü tanıdasınız. Mən Fərid Novruzi, 1977 təvəllüdlü, Bakı şəhəri doğumlu. Memarlıq fakültəsini bitirən birisi. 1999-dan şəxsi şirkətimi qurub, ona rəhbərlik edən bir iş adamıyam. Və 2010-cu ildən də səyahət sevgisi ilə dolu olaraq səyahət etməyə başlamışam və bu səyyarlıq, yəni ki, artıq da bir həyatın parçası oldu. Bax, illərdir siz biznes sahəsindəsiniz. Bəli. İlk dəfə necə oldu? Biz sizi, məsələn, iş adamı, biznesmen olaraq ilk dəfə tanımışıq. Biznesə ilk dəfə neçə yaşında başlamışsınız? Bu ideya haradan gəlib, necə olub? Yəni, yəqin ki, evdə bir məsləhət görmüşsünüz və ən əsası hansı bir büdcə ilə başlamışsınız? Bir məqama toxundunuz ki, evdə bir xatirəm var onunla bağlı. Sizinlə paylaşım. 1995-ci ildə hətta 5-ci illərin sonu qərar aldım ki, bir atamın boş bir belə də emalat xanası vardı. Orada balaca bir kafe açım. Və atamın yanına gəldim ki, bəs mənə icazə ver, mən orada istəyirəm balaca bir yəni kafe qurma və işlətməyə. Atam da mənə qayıtdı ki, dedi ki, bizim ailədə bizneslə məşğul olan kimsə olmayıb, olmayacaq da. Ona görə mən sənə bunu icazə vermirəm. Və mən dinləmədim atamı. Arxa qapıdan çıxıb getdim həmin o emalatxanaya. Bir də dostum vardı bir yerdə. Oranı söktük və öz gücümüzlə oranı balaca bir kafeyə çevirdik. Ondan sonra üstündən 3 ay keçdikdən sonra atamı dəvət etdim. Ona göstərdim. Ondan sonra o mənim belə biznes, belə deyək də, hüsiyyətlərimə inanmağa başladı. Yəni, niyə icazə vermirdi məsəl üçün? Çünki atam məni memar olaraq görürdü. Mən də özüm memarlıq fakültəsində oxuyurdum o dönəm və çox uğurlu alınırdı. Bu peşəyə sevgi məndə zaten uşaqlıq dönəmindən gəlirdi və institutda daxil olanda da on seçimindən bir dənə seçim eləmişdim. O da memarlıq idi. Yəni, başqa heç bir peşəni arzulamırdım. Və paralel olaraq da, yəni ki, institutda oxuyan tələbələr üçün də layihələr edirdim. Və bu artıq onu göstərirdi ki, bu peşə artıq zaten indi də bu gün o peşəni, yəni o sevgi ilə yaşayıram. Bütün indiki layihələrimiz, layihələrimiz olanda özümüz onu işləyirik. Amma o dönəm yəni ki, artıq professional olaraq buna yanaşırdım. Daha sonra atam görəndə ki, mən başım başqa bir işlərə qarışa bilər deyə, ona görə ola bilsin ki, o istəməməyi bu səbəbdən gəlirdi. Amma o zaman memarlığı davam etdirmədiniz? O idi 95-96-cı illərdə. Sonra 97-ci ildə bir Singapurlu şirkətə memar köməkçi olaraq işə düzəldim. O dönəm mələm institutda oxuyurdum, bu memarlıq. İnşaat mühəndislər universiteti gedirdi də, səhv etmirəmsə. Biz onu Rusçam deyirdi o dönə. İndi olub Azərbaycan Memarlıq və İnşaat Universiteti. Bəli. Və orada paralel oxuyurdum. Və o şirkətdə işləyərkən çox böyük uğurlar əldə etmişdim. Bir il ərzində memar dərəcəsinə qalxdım. 2 il orada çalışdım. Ondan sonra o şirkət artıq layihələri bitdikdən sonra artıq yerli kadrlara ehtiyacı yox idi. Və mən də düşündüm ki, artıq Bakıda, çünki bir xarici şirkətdə işləyəndə biraz fərqli bir yanaşma vardı, fərqli bir aura idi. Qərar aldım, gedim xaricdə, yəni ki, öz belə deyək də, o dönəmdə o universitet də bitirmişdim. Qərar aldım, gedim xaricə və xaricdə iş tapa bilməyincə qərar aldım bizneslə məşğul olum. Oradan xarici dediyimizdə Türkiyəni nəzərdə tuturam və Türkiyədən geyim sektoruna başvurdum və o dönəmdə 99-dan bugünə kimi o vaxtdan bu işlə məşğuluq.
Yani geyim sektöründen, geyim biznesinden. Siz dediniz ki, ilk dəfə məsələn kafe qurmuşduq da, o kafe məsəl üçün yer olaraq sizin idi, məkan olaraq, düzdür? Əmalatxana atamın idi. Dövlət tərəfindən memarlara belə bir balaca bir yerlər ayrılırdı ki, onlar orada öz fəaliyyətini qura bilsinlər. O da qalmışdı. Atam bəzən ora istifadə edirdi işləri üçün, bəzən yəni çox vaxtı boş qalırdı. Ona görə boş qalmasın deyə belə bir fikir gəlmişdi. Bəs o hansı büdcə var idi əlinizdə? Orada büdcə, demək olar ki, heç büdcə düşünmürdü. Mən atama kömək edirdim. Atam böyük bir layihəsi vardı. O mənə hər çəkdiyim proyektə görə bir məbləğ ödəyirdi. Mən də o məbləği sərf edirdim ki, orada istifadə, yəni ki, kafe üçün inşaat materiallarını almasına. Dostumun da daha sonra mənimlə şərik oldu. Onun da avadanlığı vardı. Masa, sandalya, stullar və nə bilim, başqa bar, buzdolabı, nə bilim, belə də. Ona görə onunla bərabər oranı açdıq. Neçə il işlədi yəni? Ora bir il, yox, çoxdankı bir əhvalatdır. Bir il ərzində işlədi, bağlandı. Amma 99-dan qurduğum Novka şirkəti, Allahın izni ilə artıq 20 ildən çoxdur. Dünənləri 21 illiyin qeyd edirdik. Artıq 21 ildir Pərəkəndə bazarında yəni öz yerini tutub, dünyanın ən məşhur markaları, tanınmış markalarını Azərbaycanda təmsil edir və Allahın izni ilə bir uğurlu bir şirkətə çevirilir. Ümumiyyətlə, illərdir özünüz biznes sahəsindəsiniz, bu işlə məşğulsunuz, artıq peşəkarsınız bu işdə. Ümumiyyətlə, biznesi başlayanlar üçün ilk dəfə hansı büdcə ilə başlamaqlar? Məsələn, eləsi var ki, deyir, mən məsələn 5 manatla başlamışam, eləsi var, deyir, 20 dollarla başlamışam. Elə, məsəl üçün, elə tədbirlərin birində hansı ki bir nəfər var idi, siz də o tədbirdə var idi, dedi ki, mən 100 dollarla başlamışam tədbirə, 100 dollarla başlamışam biznesə, dedi. Və mümkündürmü bu? 100 dollarla biznesə başlamaq. Bilirsiniz, hətta Zuckerberg Facebook-a başlayanda ən azından o vaxt 1000 dollar pul lazım oldu, tələb olundu. Və hani, bugün də artıq neçə milyardlıq, trilyonluq artıq şirkətlərə çevirirlər. 100 dollarla biznesə başlamaq, bilmirəm hansı biznes olmalıdır. Əlbəttə ki, biz də uşaqlıq dönəmində, yəni uşaqlıq çağında biz o iki dənə video pristavkanı birləşdirib kasetlərə, yəni ki, video yazıb 10 manatdan qonşulara satırdıq. İndi o demək deyir ki, mən 10 manatla biznesə başlamışam. Mən şəxsən 99-da Türkiyədə bu yəni qərara gələndə ki, mən geyim bizneslə məşğul olacağım. Bu da hardan gəlmişdi bu qərar? Çünki mən 94-cü ildə tələbə olarkən Bakıda açılan ilk Benetton mağazasında satıcı kimi işləyirdim və oradan təcrübəm də vardı. Yəni, mağaza nə olduğundan agah edim, yəni xəbərim vardı bu biznesdən. Və 99-da adımda da atama zəng elədim, soruşdum ki, nə qədər mənə pul verə bilərsən, çünki öz pulum yox idi. Atam dedi ki, bəs mən ki, 4000 dollar verə bilərim. Mən də elə o 4000-lə ilk yatırım oldu və onunla başladım və o gündən atamdan pul almamışam. Yəni ki, mən o, yəni o belə deyə startapım indiki o dəbdə olan söz 4000-lə başladı. 100 dollarla, 100 manatla kim başlayırsa afərin onlara. Yəni ki, yəni mümkün deyil də belə desək. Mən bu gün biraz çətindir. Yəni ki, o məncə mümkün gözükmür. Amma gələ də bilirsiniz, bəlkə hansısa bir o da application da olur, bugün çətin qurula bilər, nə bilim, internet sahəsində 100 manatla, 100 dollarla nə eləmə olar. Yəni o 4000 dollardan sonra, məsəl üçün, o həmin vaxtda sizə veriləndə, yəni bir inam var idi valideynə tərəfində, yoxsa sadəcə həvəkdə? Bəlkə o deyirəm də, o kafe təcrübəsi çox böyük rol oynamışdı ki, atam mənə inanmadı. İnanmadı deyəndə istəmirdi mən iş, ya işgüzar belə mimarlıqdan yanaşı başqa bir fəaliyyətim olsun. Amma orada o işi gördükdən sonra o əlbəttə ki inamı vardı mənə və mən bu işə başlayacağam və bu iş inşallah uğurlu olacaq deyəndə inanırdı. Və yəni tərəddüd etmədən mənə o məbləği ayırdı. Mən də o məbləğlə yəni ki geyim alaraq Bakıya gətirdim. Adımda da hətta mağazanı, ilk mağazamı öz əllərimlə təmir edirdim. Onun oradakı bütün çevrədəki olan tanışlarımı xahiş edirdim.
pulsuz mənə nəsə köməklik eləsinlər. Çünki büdcəm çox dəstək, bəli. Yəni, büdcəm az idi, yəni imkanım nəyə çatırdı. Hətta yadımda da rəfləri özüm boyuyurdum. Hazır olan orada kitab rəfləri vardı. Onları atmadım. Elə onları mağaza rəfi olaraq istifadə etdim. Məsələn, biznes sayəsində başlamaq üçün hər hansı bir biznesi ilk olaraq nəyə diqqət edilməlidir? Mən sizə o günü ağlıma gələn üç belə deyə də, ana məqama toxunum, amilə toxunum ki, bilirsiniz, mən ən azından bir təcrübəm vardı. Mən mağaza nə olduğunu bilirdim, amma strategiya qurdum. Strategiya nədən ibarət idi ki, birincisi məbləğ. Pul olmasa, nə ağlına gəlsə gəlsin, yəni maliyyə olmadısa bu iş həyata keçirmək mümkün olmayacaq. Maliyyəm vardı, atam dəstək oldu, 4000 dollar mənə ayırdı. İkinci strategiyam idi ki, peşəkar kadrlar olmalı ətrafımda. Mən 94-də Benetton mağazasına işləməyə gedəndə bacımı da yanımda apardım, böyük bacıma dedim ki, gəlsən də mənlə işlə orada. Mən işdən çıxandan sonra 95-də bacım davam elədi və Benetton mağazanın o vaxt Türkiyəli bir şirkət onu idarə edirdi. O mağazanın müdürü olmuşdu. Mən də bacıma ikinci zəng, birinci atam oldu, ikinci bacım oldu ki, mağaz açıram. Bəs gəl mənlə işləyərsən mi? O da dedi ki, gələrəm. Artıq belə deyək də peşəkar bir kadro var idi. Üçüncü əsas məqam da, yəni amil də o yer seçimi idi. Artıq o anda üç dənə o strategiyanı qurdum. Birincisi maliyyəni tapdım, ikinci peşəkar kadrlar və yer. Yer də dedim ki, Targov da adlandırmış o belə deyə fontanlar, fəvvaralar bağında mütləq o yəni ki, o ətrafda olmalıdır. Və gələn kimi kitab pasajında yer tapdım, oranı kiraladım və orada mağazam açdım. Çünki insanlar belə deyə insanların gəzdiyi və daha çox belə deyək, tərcih etdiyi yerdə mütləqdir ki, əgər dərhal özünü tanıtdırmaq istəyirsənsə, o mütləqdir. O strategiya ilə döndüm. Onda belə çıxır ki, siz o 4000 dolları düzgün istifadə etmisiniz. Çünki həm məkan baxımından, həm istərsəməz məhsul baxımından bunları bölmək lazımdır. Bəli. Belə çıxır ki, siz onu o 4000 dolları ümumi bütün işi görmüsünüz. Bəli, bəli. Yəni, orada dediyim kimi, yəni çox şeydə, elə mağazanın təmirində də belə bayağı da qeyd etdim ki, bütün nə qədər tanışlarım vardı. Ətrafda inşaat materialları satanlardan müştəri görən, mən keçib bir neçə inşaat şirkətlərini işləmişdim. Oradan tanışlarım vardı, orada tanış edilmişdim. Dəstək olurdular sizə? Gəlib dəstək olurdular, bəli. Bax, hansı ki, həmin zamanlar sizə inanmayanlar var idi mi? Yəni ki, inanmırdılar ki, yəni uğurlu bir biznes alınacaq və yaxud biz buna inana bilərik mi? Bu ilk başdan, işi başlayanda, elə də ətrafını çevirəndə o qədər çox adam yoxdur ki, kristal ağası inanmasın, o qoxumlardan kimisi ola bilər. Amma yadımda da ikinci çevir vayəndə yaşlandı, bu da Gürcistanda Mənətlə Mağazası 2020-ci ildə açıqları dolayı. May ayıydı, ətrafında olan insanlar inanmırdılar ki, oradakı açacağı mağaza uğurlu olacaq. Kimi may ayında getdim, yəni ki, ilk ziyarət etdim, yəni ki, ilk deyil də əslində, Tiflisdə uşaqlıqdan tez-tez gəlib gəlirdi. Amma 2001-də biznes olaraq, hə, məqsədi ilə ilk dəfə gəlmişdim. Və heç kəs inanmadı. Dedilər ki, bu şəhərdə işıq belə yoxdur. Bütün mağazalar, o mövcud olan mağazalar generatordan işləyir. Cəmaat hamısı yəni, kasıbdılar, heç kəs səndən gəlib mal almayacaqlar. Və hamısı qara giyinirlər, Benetton burada başa düşməyəcəklər. Mən tam tərsinə qərar aldım ki, yox, bu iş burada tutacaq inşallah və orada da, yadımdadır, öz gücümlə, yəni ki, də getdim, mağaza kiraladım, təmirinə başladım, özüm onun boya işlərini görürdüm. Hətta yadımdadır, orada bir rəngli divar vardı, onu öz əllərimlə çəkmişdim. Yəni, belə çox-çox işlər vardı, hamısını yəni ki, özüm görürdüm. Və sentyabr ayında o mağazanı açdım və 2 ay ərzində o mağazadan gələn bütün gəlirlərdən xərclədiyim bütün pulları hamısını, yəni belə deyək də, geri qaytardım.
Yani ve o gün bugündü biz 2001'den Tiflis'te Benetton markasını temsil ederiz. Hansı ki size orada olmayan çok marama sebep oldu. Yok dediler, yok dediler size, alınmayacak dediler. Bir isterseniz bir hakikaten deyirdiler yakin bunu. Siz bəs o sözleri kulağınızda ne yaxşı böyle düşündünüz ki alınacak? Bu Biliyorsunuz bizneste çok önemli değil yakin. insanın həsiyyəti nasıldır? Yani ben yok sözü çok eşitmişim hayatımda. Da. Yani bana hatta yakın insanlar bile bu iş alınmayacak, yok, olmaz. Hatta öyle deydi. Yeni böyle işe başlayan insanlara da sözüm oldu ki öyle insanlar çok olacak etrafta. Esas oldu ki inandığınız bir iş olsun. Mütlak değil ki indiki o da böyle deydi. Business terminlerinden diye nasıl bir analizler kurulsun o iş etrafında. Hansı bir detallı bir belediyede business planlar vesaire. Esas olduğu ki inan olsun o işe. O işin arkasınca akıra kimi gitmek. Yani elbette ki ben bugünler gördüğüm 100 belediyede 100 tane iş ise onun 50'si uğursuz olur. Hamısı uğurlu olmuyor ki. Yani yarısından çoksa uğursuz ama ki o uğursuzluklar da bir tecrübedir. Yani ki değeri olmayan bir tecrübedir. Yani böyle çok onu bir bagajdı ki her zaman yanımdaydı. Ansa bir yeni işe başlayanda açıp bagajı bakırsan ki ki o tecrübeden faydalanırsan. Yani bu çok önemli. Orada məsəl üçün alıcılar mənə çox maraqlı gəldi. Hansı ki dediniz ki hamı qara geyinir, almayacaqlar. Turistlər idi o hansı ki ora Yok, gələnlər sizin yoxsa dağınız bugüne gelip Tiflis'in o dönem turisti yoktu. Çünkü o yeni böyle değil de vatandaş muharebesi vardı orada. Ki 90'lı yılların ortasından başlayan, 90'lı yılların sonuna kimi devam eden bütün şehir ışıksız, karanlık. Hani oralara turist diyelim, yani belediyede turistler gelmirdi. Ve yerli ahaliydi. Ama biz İrengili, yani 2 yıl 3 ay içerisinde Gürcistan'ın deb, yani deb terzi belediyede değişti. Yani insanlar rengarenk, yani hatta kişileri bile korkmadılar. Kırmızı şalvar giyinen kimdi? Yani böyle de çok maraklı ve daha böyle dedi. Debde Gürcü insan daha cesurdu. Biz biraz daha konservatif olsa da onlar deb meselesinde bir neçe adım bizden ilerlediler yani. Bugün Azərbaycan alıcısı, ümumiyyətlə Azərbaycan bazarında alıcı yetəri gedərdimi? Hansı ki markalardan söhbət gedir? Məsələn, markaya daha çox üstünlük verirlər, keyfiyyətə üstünlük verirlər. Zaten marka, keyfiyet bu birbirine bağlıdır. Çünkü eğer bir marka olupsa demek o ansı bir keyfiyetini insanlar inanarak markanı müşteri marka alır da. Yani inanırsa onu alırsa devamlı olarak. Ve bu marka dünyaca en iyi yerde, en müşteriler tarafından güzel şekilde kabul olunursa o marka olur marka. Ve elbette ki insan müşteri neye inanır? Keyfiyetine inanır. Yani keyfiyetsiz bir mal olsa elbette ki hiç kimse onu almaz ve marka olmayacak. Ona göre elbette ki bu ikisi birbirine bağlı bir amildi. Bugünleri Azerbaycan'da elbette ki insanlar markaya daha çok yani güven hissine yanaşırlar ki marka alırsa demek keyfiyetli olacak. Bizim Benetton markamız ve diğer markalarımız bugün Nofke şirketi portföyünde 16 dünya markası var. Yani ki hamısı tanınmış markalardı ve insanlar inanır ona. İnanır ve keyfiyatını sevir. Siz ürününüz hangi markalardan? Yəqin ki bunlardan istifadə edirsiniz də. Ben sevdiğim Tommy Hilfiger'di, Lacoste'dir, Benetton'dur. Fərid bəy, biz sizi hər Evet. zaman bu biznes sahəsində tədbirlərdə, görüşü, təlimlərdə, bu qonaq kimi. Amma bir də gördük ki, siz artıq dağlara səyahət edirsiniz. Bu bir dağ sevgisi hardan yarandı Hele belə? başlangıçta dedim de size 2010 yılda bu hem dağ sevgisi hem seyahat hem tabiat yürüyüşleri yani ki ben de formalaşmaya başladı. Ona sevgi formalaşmaya başladı ve o gündü bugündü yani ki bunu da yani severek devam edirəm. Boş vaxt tapan kimi ya dağa çıxıram, ya hansı bir ölkəyə səfər edirəm. Ümumiyyətlə səfərlərim de çalışıram çok maraqlı keçsin ki bir ülkeden maksimum olarak hem maksimum olarak o ülkeni görüm hem maksimum olarak dolgun bir malumatla da Məlumat. oradan kaydım ve
Şükür Allah'a, bəlkə əvvəllər çətin idi, yəni gördüyünü hiss etdiyin haradasa paylaşma. Bu günləri Instagram kimi, Facebook kimi platformalar var və orada bununla paylaşmağa imkan var. Ona görə çalışan doğru məlumatla gələrək öz izləyicilərimlə bunu paylaşım. İlk səfəriniz. İlk səfərim əgər tam lap Sırf ilk olaraq səyahətlə bağlı. yəni ilk səfərim xaricə 89-cu ildə uşaqlıq vaxtında Bolqariya olmuşdu. İkinci artıq belə deyək də müstəqil həyatımda 17 yaşında Türkiyə səfərim oldu. Tək başına o ölkəyə gedib və oranın üç böyük şəhərini gəzib tək başına qayıtdım. Artıq elə o da bir tək başına gedib gəlməyi valideynlərin tərəfindən mənə bir güvən, inam yaratdı ki, artıq Fəridi tək buraxmaq olar. Və ikinci ölkəm Türkiyə olmuşdu. Amma artıq 99-dan bu iş həyatına başlayandan və fərqli markalarla dünyanın hər yerindən, belə deyək də, çox Avropa ölkə, əksəriyyəti Avropada olan markalarla işgüzar təmaslarımız olduğuna görə, əlbəttə ki, o ölkələri də ziyarət edərək, ilklərdə Avropanın tanınmış Fransa, İtaliya kimi, yəni belə deyək də, məşhur ölkələri idi. Qaldı ki, birinci səyyah kimi, yəni ki, gəzməyimə. Ən böyük ilk səfərim oldu Tanzaniya. Tanzaniya. Orada mən Kilimancaro dağına çıkmıştım. Ən böyük dağım, ilk dağım o oldu. Və o vaxtdan, yəni ki, Afrikanın bir neçə ölkəsini gəzdim. Daha sonra Asiyanın Nepalında oldum. Katma, yəni ki, Everest dağının ətəyinə qədər getdim, çıxdım. Dağın özünə hələm çıxmamışam, amma inşallah planlaşdırıram. Nə olar ki, Avstraliya xaric bütün qitələri gəzmişəm. Antarktidada da olmuşam keçən il, artıq 2018-də. Belə çalışıram Bunları ki, siz özünüz seçirsiniz bəli, gedərkən, özüm yoxsa bir seçirəm. hər hansı bir Yo, gələ deyirəm. Ya çox vaxt özüm seçirəm. Amma bəzən olur ki, təklif gəlir ki, bəs ya hansı tanışlarımdan ya hansı şirkətlərdən ki, bəs belə bir qrup yaradırıq. Antarktida misal üçün getmək istəyirik. Əlbəttə ki, belə bir təklif olanda və mənə tam belə ürəyimə yatanda mən onu qəbul edirəm. Bu ki, hansı ki səyahətlər edirsiniz, hər hansı bir təhlükələrlə qarşılaşmışsınız da yəqin ki. Can təhlükəsi demək olar ki, belə az olub. Yəni, faktiki deməkə heç olmayıb. Çünki planlaşdıranda çox detallı planlaşdıram ki, belə bir bilmədiyim yerlərə getmirəm. Yəni, hansısa bir ölkəyə də gələndə bilirəm ki, misal üçün, o bölgələrə getmək olmaz və burnumu ora salmıram, belə deyək də. Amma olub ki, əlbəttə ki, vəhşi heyvanlarla qarşılaşmışam, hansısa bir dağ zirvələrində təhlükəli yerlərdən keçmişəm. Nə bilim, çılğın hərəkətlərim olub, misal üçün, Zimbabwe'da Viktoriya şəlaləsinin yanında ip bağlıblar, məni 50 metrəli dərəyə özüm atmışam. Belə bir paraşutla, yəni ki, Namibiyada ilk təcrübəm oldu, paraşutla atlamışam. Belə bir, o da təhlükə, yəni ki, təhlükə hər yerdə var. Hətta yolu keçəndə də o ətrafına baxmasan o da təhlükəlidir. Və o məsəl üçün dediniz vəhşi heyvanlarla, o anda nələr oldu, harda oldu bu? Elə bizim, belə deyək, Azərbaycan özündə də olub, belə bir başımıza gəlib dağlarda vəhşiyyətlərlə demək olar ki, savaşmışıq. Mənim bir dostum var, onunla bərabər yürüyüşümüz vardı, Xınalığa gedirdi. Dağı tam, belə deyək də, orada bir aşırımı keçərkən üzərimizə ondan çox vəhşi it hücum etdi. Bizim də əlimizdə yalnız, belə deyək də, trekking çubuqları vardı. Onların vuruşa-vuruşa, döyüşə-döyüşə, yəni, qova bildik onları. Yəni, belə bir şey əhvalat başımıza gəldi. Ümumilikdə neçə səyahətiniz olub? 66 ölkə gəzmişəm bugünə kimi. İnşallah indi dünya səyahətim də başlayır. Yanvarın 30-u Allahın izniyle yola düşürəm. O səyahət ərəfəsində 42 ölkəni də ziyarət edəcəm. Bu maraqdan irəli gəlir, maarifləndirmə tərəfdən ya sadəcə gəzməli, görməli yerləri görmək adı ilə gedirsiniz? Bilirsiniz, insan belli bir həyat, bir dönem, bir müddət yaşadıkça
bir təcrübə toplayın. Etdiyi hər bir iş də bir təcrübədir və ən yaxşısı ki, o da digər insanlara xeyir gətirə bilsin. Tanım ki, bizneslə məşğulam, neçə ildir, misal üçün, sevə-sevə dəvətlər alanda ki, gənc insanlarla, belə deyək, sahibkarlarla görüşsəm, ya tələbələrlə, yəni yadınızdadırsa, irəlidən belə görüşlərim olurdu. Yəni, o yığdığım təcrübə ilə paylaşım ki, insanlar motivasiya alsın və inam doğsun insanlarda və bu işdə qorxmadan başlasınlar. Səfərlərlə də bağlı eyni bir hisslərim var ki, yəni mən bunu etdikcə, mənə baxan və bunu mən paylaşdıqca daha çox insan, daha yəni ki, cəsarət toplayaraq səyahət etməyə qorxmadan başlayırlar. Və bu da düşünürəm ki, bir motivasiya mənbəyidir və bunu mən əgər çatdıra bilirəmsə və bu nəticəsində başqa insanlar da bununla məşğul ola bilsin, niyə də yox. Bunu çalışıram ki, hamısı bir arada olsun. Həm əlbəttə ki, özüm çəkirəm, nə gizlədim. Həm çalışıram bunu gözəl şəkildə paylaşım. Həm də ən önəmlisi də, belə deyək, istəyirəm ki, övladlarım mənə baxaraq, yəni ki, bu cür nə böyüsünlər, yəni bu cür tərbiyə alsınlar ki, yəni hər şey, yəni mənəviyyatları gözəl olsun. Hər şey pula, paraya bağlı olmasın. İnsanlar dünya görüşü, yəni görüşünü artırmaq üçün daha çox səyahətlər etsin. Çünki mənim yadımdadır, atam bir dəfə şəkil göstərəndə uşaqlıqda ki, mən bir şaxtağa çıxmışam 66-cı ildə. Elə o yetərli idi ki, mən dağ xəstəliyi, yəni ki, sevgisi ilə xəstələnim. Və yəni ki, atam bir dağa çıxıbsa, mən artıq bugün 22 dənə dağa çıxmışam, 23 dağım var. Ölkədə atam sevərdi o vaxt, Sovet dönəmində belə də məhdud bir imkanlar var, amma səyahət edərdi. Fransada olmuşdu, İtaliyada olmuşdu, kruizlərə gedirdi. Və biz onu işlə-işlə büyümüşük və bugünləri mən onun daha, yəni belə də daha çox, daha belə üstün, yəni ki, daha çox ölkələri görmüşəm. İndi inşallah mənim övladlarım 190 ölkəni görsə, bundan nə gözəl bir iş. Yəni istəyirəm ki, mənim tərbiyəm bu yoldan da bir onlara faydalı, yəni ki, bir o, belə deyək də fayda versin. Belə. Bilirsiniz ki, təcrübə heç bir universitetdə yoxdur. Sadəcə bunu keçməlisən və öyrənməlisən. Gənclərimiz də sizin kimi hansı ki, təcrübəli insanlarla bilik bacaqlarını istəyirlər, öyrənsinlər, istəyirlər, bölüşsünlər. Belə bir təlimlər keçirsiniz mi? Belə bir təlimlər və yaxud kurslar və yaxud nəsə. Sadəcə qonaq qismini bilirəm. Ən az bir tədbirlər dəvət edirik zaten sizə. Amma məsələn, təlim kimi təklif eləsələr? Təlimdən danışarkən, təlimçi məncə bir professional bir insan olmalıdır. Çox vaxt fikirləşirəm ki, də, əgər təlimçilər belə gözəl danışırlarsa, niyə özləri uğurlu işlər qurmuyurlar da? Yəni, amma digər tərəfdən hər bir, belə deyək də, peşənin hər bir, hansısa bir işin professional olmalıdır. Təlimçi o başqalarının təcrübələrinə toplayaraq, insanlarla bunu professional, yəni düzgün şəkildə paylaşır. Biz iş adamı, biz maksimum nə edə bilərik? Hansısa bir ingilislər demişkən, indi çox da o dəbdə sözdür, case sözü, yəni ki, hansısa bir baş verən bir hadisəni anlatmaq, hansısa bir vəziyyəti izah etmək. Mən onları izah edə bilərəm, danışa bilərəm. Misal üçün, danışa bilərəm, necə ilk mağazam açmağa getdim, danışa bilərəm, başıma Gürcüstanda nə işlər gəldi, o işlərdə necə canımı qurtardım, yadına da banditlər gəlmişdi üzərimə silahla ki, bizə aylıq pul verəcəksəniz. Onun kimi tələblərdə bulundular. Və mən də yəni ki, o vəziyyətdə necə çıxdım, onu danışa bilərəm. Ya da 2008-də Türkiyədə baş verən krizisdə biz nə addımlar attıq? Yəni onunla bölüşə bilərəm təcrübəm. Amma professional olaraq təlim vermək biraz ağırdır əlbəttə ki. Məsələn, krizislərdən dediniz, həqiqətən biznes elə bir sahədir ki, orada sıfıra enmək, yəni riskdir. Yəni o riskləri əvvəlcədən yəqin ki, gözə alırsınız da. Əlbəttə ki, bu günləri əsasən də yəni Azərbaycanda 2015-də o baş verən krizisdən sonra manatın o dəyişilməsi ilə bağlı çox detallı o belə deyək də analizlərə gedirik. Çünki artıq belə risklər ağır olur. Biz bir neçə il bizə lazım oldu ki, özümüzü toparlaya bilək.
O indi hal-hazırda bizim həm işimizdə də mövcuddur, həm analizləri biz hamısını edirik və risk həmişə, amma buna baxmayaraq hər bir işdə risk həmişə mövcuddur. Onun da nəyinə olar? Maksimum onu azaltmaq olar. Hansısa bir addımlar. Lakin bir şey deyim ki, mənim təbiətimdə o var ki, yəni hətta getdiyim dağlar, səyahətlərim və sair onu göstərir ki, mən risk etməyi çox xoşlayıram. Yəni ki, amma hesablanmış risklardan söhbət açıram, edirəm yəni ki. Ona görə işində də bu eyni cürdür. Yəni olur ki, çox adam bu gün də yəni biz bir layihəyə başlayanda inanmırlar. Hətta ətrafım deyir ki, bu işə girişmə. Amma yəni mənim bir belə deyə də şüarım var ki, yəni bir şeyi etmədən nə olduğunu biz anla bilmərik. Olsun səhv edək. Yəni ki, yıxıla, nə bilim ayağımız burxulsun, nə bilim də bir şey yəni ki, olsun ki, amma biz biləydik bu işin sonunda nə var. Yəni bir şey görmədən bir məşhur söz də var. Yəni ki, səhv etməyən insan odur ki, heç bir iş görməyən insandır da. Amma biz də yəni ki, səhvlərimizlə necə əvvəl də qeyd etdim. O üzərində çox böyük təcrübə toplayırıq, öyrənirik və bununla da yola çıxırıq. Məsələn, bax, siz səyahətlərdə olduğunuz zaman, orada bir çox ölkələrdə olmuşsunuz, orada daha çox sizi nə cəlb edib? Yəni ki, bu ölkələrin, bu şəhərlərin, bu keyfiyyətlərini sevirsiniz. Ümumiyyətlə də, yəni, hansı ki fərqli özelliklərini görmüşsünüz? Ölkələrlə bağlı nə deyə bilərəm sizə? Ən sevdiyim ölkə odur ki, həm təbiəti gözəldir, həm tarixi gözəldir, həm də insanları gözəldir. Yəni çox önəmlidir. Məsəl üçün bu baxımdan ən sevdiyim, hətta qitə olaraq deyə bilərəm, çünki onun əksər şəhərləri, ölkələri bu cürdür. Cənubi Amerikadır. Yəni Ekvador olsun, Perusu olsun, Argentinası olsun, Çilisi olsun, hamısı çox maraqlı, həm tarixə çox yəni ki, keçmişləri zəngindir, həm insanları mülayimdir, həm təbiəti gözəldir. Yəni bu üç bir arada orada mövcuddur. Və ən sevdiyim budur. Yəni hansı ki gedmisiniz elə bir şəhərlər olub ki, orada ümumiyyətlə bəyənməmisiniz. Nə təbiəti, nə yeməkləri, nə və s. Mən optimist adamım, pozitiv adamım deyə də belə də hər şeydə hətta nə bilim, ən pis yerdə belə də bir ya, yəni bir cüzü qədər yaxşı bir şey görsəm, artıq o 90% o pis olan bir şey mənim üçün umud olur. Hətta Hindistanda olanda belə orada səyahət edərkən elə yerlər görürdüm ki də, inanırsınız ki, başqa bir adam onu görsə iyrənər və daha o ölkəyə ayaq basmazdı da. Amma mən daha fərqli baxışımdan, daha fərqli prizmadan baxdığıma görə bunlarda daha çox pozitiv və fərqli Hansı ki gözəlliklər görürüm. deyirlər ki, Hindistan heç işte də filmlərdə gördüyümüz kimi Yo, deyil. yo, çox fərqlidir. Yəni ilk həyatımda gördüyüm şeyləri demək olar ki, insanların etdiyi və s. orada görmüşəm. Amma bu barədə sevmirəm danışmaq. Çünki istəyirəm ki, insanlar səyahət etməyi sevsinlər. Hindistan da olsa belə gedib orada gəzsinlər. Bu cür şeylərdə fikir verməsinlər. İleridə hansı ki şəhərlər var, ölkələr var, nə planlar var bununla Bu, bağlı ki? dedim de en büyük planım dünya səyahətini başa çatdırmaq. 180 gün ərzində inşallah dünya ətrafında dolaşıb, təyyarəsiz dolaşıb gəlməkdir. 42 ölkədə olacağım inşallah. Ülkelerin aradasa belə deyim, ondan çoxunda olmuşam ama qalan 30'a yakın ölkəni gəlim görməmişəm. O da mənim üçün sürprizdir. Ən böyük sürpriz düşünürəm ki, Yeni Zelandiya olacaq. Çox eşitmişəm o ölkə barəsində, onların dağları, yaşıllıqları və təbiəti barəsində. Avstraliyada inşallah, yəni Papua Yeni Qvineya mənim üçün çox böyük bir, yəni ki, belə deyək də, çox maraq doğuran bir ölkədir. Yəni sizin xəbəriniz var ondan bağlı. Bugünə kimi orada adam yiyən qəbilələr belə mövcuddurlar da. Yəni ona görə onları görmək gözümlə, onlarla söhbət etmək, ünsiyyət qurmaq çox maraqlı olacaq. Yəqin ki, bu bir proqram şəklində olacaq da, çəkiliş İyi, olacaq mı? əslində Yəni... bu profesional şəkildə olmayacaq. Sırf özümün YouTube kanalımda paylaşa biləcəyim səviyyədə olacaq. Yəni məlumat Məlumat xarakterli. xarakterli, bəli. Bu hansı ki ardıcıl olacaqdı ölkələrə getmək, Bakıya dönmədən, Azərbaycan dönmədən ardıcıl olacaq. Azərbaycandan ola bilsin keçəcəm. Çünki mən Kolumbiyadan başlasam, Kolumbiyada
təyyarəsiz olar bitirəndə yolum Asiya qitasından, yəni qitasından keçər ki, və Avropa qitasına gedərkən iki variantım var, amma çalışacağam Azərbaycan üzərindən gedim, Gürcüstandan Türkiyə, Türkiyədən Avropa. Əgər vaxt məhdud olsa, birbaşa İrandan Türkiyə və oradan Avropa planlaşdırıram. Bax, iki variantım. Hansı ki gənclərimizə nə tövsiyə edirsiniz? Nə sahədə, yəni ki, səyahət və ya da iş. Həm biznes, yəni təcrübələrinizdən, bu tənbəl gənclərimizə daha hə. çox. Həm səyahəti, həm biznesi, ümumiyyətlə hər bir şeyi birləşdirən bir söz, yəni bir məsləhətim odur ki, qorxmasınlar heç nədən. Yəni ki, Allahdan başqa heç nədən qorxmasınlar və düşündükləri, yəni ki, artıq planlarını həyata keçirməyə çalışsınlar. Yəni öz belə deyək, həyallarının arxasınca qorxmadan getsənlər. Mən də həyal edirdim. Bu hamısı bu bugünkü həyatımda baş verən hər bir şey mənim həyallarımda idi. Mən də yəni belə deyək də sadə bir ailədən çıxmayam. Yəni ki, 4000 dollarla bu işi başlayanda heç ağlıma gəlməzdi ki, nə vaxtsa bütün bu bir yəni ki, şirkətim olacaq. Bu cür yəni ki, səyahətlər edə biləcəyəm. Yəni amma həyallarım da vardı və bu həyalları qura-qura bütün həyallarım dalınca gedirdim. Əsas odur ki, qorxmasınlar. Yəni öz arzularına, yəni çatmağa, yəni ki, hər bir əllərinə gələn bir şeyi yəni doğru şəkildə etsinlər. Sizə uğurlar arzu edirəm. Çox sağ olun. Təşəkkür edirəm müsahibə üçün. Mən də təşəkkür edirəm. İlərdəki planlarınızda uğurlar. Çox sağ olun. Təşəkkürlər.